Burada. Karıkkalar kalır, üzeri kalır. Kalanlar hamsını karıkkalı götürürler ama bazılarının kapakları kalır. Bazılarının kapakları kalır. Burada bu vitrin doluydu, vitrini yapıştırırlar tamam. Tovuzda dəftərxana malları satılan mağazada oğurluq olub. Hadisə rayonun Mirzə Fətəli Axundov küçəsində qeydə alınıb. Belə ki, Valideyə İsayevaya məxsus dəftərxana malları satılan mağazadan bahalı saatlar, alışqanlar və məktəbli çantası oğurlanıb. Səhər saatlarında mağazanın soyulduğunu görən zərər çəkən dərhal Tovuz rayon polis şöbəsinə müraciət edib. Rayon polis şöbəsinin əməkdaşları hadisə yerinə baxış keçirib. Hadisə yerindən istintaq üçün müvafiq materiallar toplanılaraq faktla bağlı araşdırmalara başlanılıb. Sonra buradan üç yerden akrep kalısı alıplar, kalçıplar, kıbırsız alıplar. Valide, Gese, İsayeva. Valide hanım sizin mağazadan ne vardı? Ben her şey gelende gördüm, kapı açıqdı, açılar, zamuk kıbırpılar, bahalı saatler, zajigalkalar. 4-5 tane, 10'a yakın cemsi, zajigalkına saat bir yerdeydi. Hamısı bahalıydı. Əlavə pul falan bir şey var. Pul yox, pul yox idi. Pul aparmayıblar. Sumka, məktəbli sumkasının birini götürüblər, açıblar, onları içinə doldurub gediblər. Bu birinci dəfədir ama qəzə? Birinci dəfədir. Təzə açılıb, 3-4 aydı. 3-4 aydı da tip biraz azdı. Mağazada təhlükəsi kamerası var mı? Yox hələ ki, indi quraşdırılır. Demirəm, təzə açılıbdı mağazın. Onun dəyəncə nə qədər? 400 manat civarında olar. Ve derdim.